Əziz Uzunsevərlər, bəli, biz ə, çox sevilən Zilxan Aşiqilər məktəbinin günümüzdə ən layiqli nümayəndələrindən biri olan Cavad Məhərrəmin ifasını eşitdik. Təşəkkürümüzü bildiririk. Səsinin dadı ilə, tamı ilə ruhumuza elə oxşadı ki, nə yaxşı ki, aşiq sənəti var deyə bildik. Proqramı yekunlaşdırmaq üzrə həqiqətən də danışılacaq çox şey var, amma neyliyə ki, ə, vaxt nə qədər imkan verir, o qədər biz söhbət edə bilərik. Bax, Cavad, Qoxmaz müəllim, mən bu Cavadın o ə fəratə ilə oxuyanda daha yəni orada qabarıq şəkildə görsə görünürdü. Ona görə mən onu misal verirəm. Siz zəncirlərə diqqət eləyirsiniz. Zəncirlər görürsən ki, bir e, məsələn bir çərəh notunun içində tril zəncirləri vurulur, hesab kitabla vurulur. Yəni mütləq bir adam bunu işləməsə, bir adam bunu məşq eləməsə, bir adam bunun elmi cəhətlərini bilməsə bunları eləyə bilməz. Mən özüm də o zaman ki, məsələn, saz ifa edirdim, amma not bilmirdim. Və bunu e, görürdüm ki, yəni burda nöqsanlar vardı. Yəni bu o, məşqlərin və bu sənətin dəqiqliyinin o e, musiqi elmi elmi tərəfini bilmək vəsiti olursu. Onlarda dəqiq məsələn, hətta şey eləmirəm başqa məsələn ifaçılıqda onları görə bilərsiz. Çünki bunlar, yəni e, üzərində çalışılmış üzərində bə çalışılmış bir işlərdir və tə təbiiyətən hər yəni ifaçı, hər xanəndə, hər e, saz ifaçısı fərqlənir. Bu e, elmin musiqiyə yaxınlaşdıqsan, bunları daha da bundan da dəqiq